Salam izleyiciler. Size balaca bir şey göstermek istiyorum. Bakın. Bu benim surf casting için balaca bir sandıkçamdır. Bunun içinde surf casting'e ait olan her bir aksesuar var. Yani aksesuardan söhbet gelir. Bakın. Stopper. Paplavuklar. Paplavuk. Diğer rejim birden de lazım oldu. Bu muncuklar fosforlu muncuk. Bu virtujok fosforlu virtujok. Bu muncuklar karabinler, rejim karabinler. Kısa, uzun. Karabinler. Karabinler. Yani ne demek istiyorum? Sözümün canı odur ki əziyyət verib özümüzü o kadar aksesuarla, eşyalarını yükləmək ehtiyac yoxdur balığa gedərkən. Bir dən balaca bir, belə bir 5 manat qiymət var. Üstündə də yazan qiymət. Bunun bir dən bu 5 manatlıq yani. Onun 20-yə 5 santı dəyərindədir. Bir dən bu aksesuar qabına bütün aksesuarları yığmaq olar. Bir dən belə bir qaba bütün qarmaqları yığmaq olar. Bir dənə belə bir pavodoka, pavodok qabına. Pavodoklarınızı, bığlarınızı yığa bilərsiniz. Leska da hamısı balaca bir sumka ilə. Yəni balaca bir, haradasa balaca bir bel çantasına bütün aksesuarları yığmaq olar. Belimizdə çanta, rotlar əlimizdə, spinniklər əlimizdə. Hətta balaca çantaya qaçuşkaları da yığa bilərsiniz. Onunla da balıq ovuna getmək olar. Yəni balıq ovu bizim üçün əsas nədir? Şərt deyil, çoxlu balıq tutasan və yaxud balıq tutasan. Şərt odur ki, əsas sən həmin prosesdən həzz alasan. Ona görə də gələ birinci növbədə mədəni balıqçı olmaq lazımdır. Öz ətrafına, təbiətə, qayğı, hörmət, sayğı göstərmək lazımdır. Qalansa hər şey düzələndir. Çox sağ olun, əziz yoldaşlar. Çalışın ki, düzgün balıqçılıqla məşğul olun.